İnşallah Allah nasip eləsin. Növbəti qəhrəmanımızı görmək istəyirəm. Tərana yanında kim var? Zaur bəy yanımda Həsən Bala müəllimdir. Yardımlı rayonundan gəlib oğlunu dəstəkləmək üçün. Oğlu Çingiz Əhmədov bugün verilişimizdə sazda ifa eləyəcək, amma özü tar müəllimidir. Bəli, bu ailədə ümumiyyətlə hamı eyni məsləh sahibidir. Həsən Bala müəllim özü qarmon müəllimidir, bir oğul da qarmon müəllimidir, həyat yoldaşı piyanina müəlliməsidir, hətta bir ailə ansambullar da var. Musiqiçilər ailəsi. Sağ olun, Tərana xanım mənə söz verdiyi üçün mən də bütün bu ATV rəhbərliyinə öz minnətdarlığımı bildirirəm. Zaur müəllim, sizə təşəkkürümü bildirirəm. Deyirsiniz ki, bütün ansambla qohum əqrəbanı yığmışsınız da, eləmi? Bəli, elədir. Evdə eyni adamlar, gedirsiniz işdə də, bütün günü eyni məslək sahibləri, eyni söhbətlər. Bilirəm, musiqi insanı yormurdu, amma nə qədər olmaya da, bir kərdə yorulmursunuz. Doğrusunu deyim, Tərana xanım, mən özüm musiqiçi olduğum üçün mən istəmədim övladım musiqiçi olsun. Amma mən bir dəfə istədim belə fikirdən qaçıram, oğlum bu Çingiz mənə dedi ki, ata, məni öldürsün də mən musiqiçi olmalıyam. Ona görə mən ona dedim, Allah xeyri versin. Bu yolda sənə yaxşı yol dedim. Biz davam eləyək. Mən sizi bir sizlərdən xatırladım. Sizin WhatsApp videonuzda göndərdiyiniz zaman çırpınırdı Qaradənizi ifa eləmişdiniz. Yoxsa Koroğlu vertirasını ifa eləmişdiniz. Və siz ifa elədiyiniz zaman arxada bir uşağı özünü çırpırdı yerə qaldırırdı. Çırpırdı. Hə, öz oğlundur. Aman vermirdi ki, siz ifa eləyəsiniz. Və o diqqətimi çox çəkdi. Həqiqətən, o video varmı o görüntü? Aha. Amma ən yaxşı görüntü da onda kəsmişsiniz. Eybi yox. Yaxşı. Üvertura çalmışdı, hə. Yox, oxumamışdı, amma üvertura'nı oxumaq yox ki. Üvertura çalmışsan. Çoroğlu. Yox, oxuyu bələ bizim başlığındasın. Yox, yox. Buyur. Mən çox üzr istəyirəm münsiflərimizdən, yəni saza olan sevgimdən və saz beşiyimdə saz səsləndiyinə görə mən xarş eləyərdim səndən ki, bir saz havası çalasan, əsl saz havası. Bu toylarda, düğünlərdə, bu gözəldir, o, bu havanı yarada bilərsən. Biz bunu istəmirik səndən, əsl bir saz havası ifa elədik.
Ceren Hanım. Ceren Hanım, beğendiniz mi? Bir instrumentalçı kimi, bir tarih başçısı kimi. Çok güzel çalıp, bizim herhalde. Musiqisi çalanda onu hissedir, yaşayır. Ondan güzel şey ne olabilir? Bu adam yaşayır. Kaçtan yana yaşayır. Çok güzel. Hallarınızı... Musiqi duyumu var, çok güzel barmaqları var, şirin barmaqları ve özünde değildi. Bu çalanda bir görsünüz ki bütün o varlığı ile çalırdı. Bir de böyle oturarsan, hele böyle saz çalarsan, yatağı çalarsan, bir de bakayım bütün ürəyində nə hissiyatlar varsa, hamısı barmaqlarında hiss olur. Aydındır. O tarzəndir deyə sizə çox rahat gəldi, xoş gəldi ona görə. Bir de Zahir bəy. Bir tarzənliyi var. Bəli. Qardaş, yəni artıq da musiqici kimi, yəni pişib artıq, yəni pişmiş bir musiqici. Amma mən deyərdim, pişsə də İzzət, Zahir yaxşı sizi bir sınağa çəkdi. Yəni ki, biraz haradasa... O qədər gözəl hala düşür ki, hətta ətrafdakiləri də öz halına salmağı bacarır. Amma mən bağlı bildim ki, həm də oxuyub. Amma ki, klasik saz havalarınız ki var, mən hiss elədim ki, orada siz oradan biraz uzaqlaşmışsınız. Çox istəyərdim ki, aşıq ədaləti, o ki, əsr saz havaları, gözəlləmələr, necə şikəstələr. Ya, mənim ən böyük ağrıdan məqam olur ki, sazı gitara kimi fayla ilə. Sazı gitara səsi çıxır sazdan. Bəli, bəli. Yəni, bu ağrıdıcı məqamdır, bu xoş deyil. Bu toyda xoş gələ bilər ki, məsələ. Amma sənət olaraq, bunu dünyaya saz səsi gəlmirdi, gitara səsi gəlmirdi. Şimdi bir şey deyim. Ne sesim var orada? Aşağıda iki simi var. Hamısı var, yok. Bu sazda altı sim, altı sim olur da. Dokuz. Üç, onu, üç. Bəli, bəli. Onu ben o aşık mübarizə sonra beş sim elətdirdim ki, ses dağınıq çıkmasın. Çünkü aparaturadan ses dağınıq çıxır ki, normal eşidilsin. Biri var ki, aparatsız çalandı onu. O yaxşı olur. Aparatçıda karışır. Akustikası olmur onun. Yani. Bir defa, ancak bir şey deyim. Evvela... Biz saz aletini zar qədə bilə bilmərik. Zar güzel saz. Estağfurullah. Yok, ben olanı deyirəm. Zar neyi onu... bilmir? Zar mən... neyi bilmir bakçı? Zar neyi zar... bilmir? Maşallah, zar, maşallah. Zar gözəl saz çalandı, gözəl də oxuyur. Onu bilməyənlər qoy bilsin. Özlərini onun yanında yığışdırsınlar. Mən onu hamının adından danışmıyorum, ama öz adından. Çünkü bilir bu adam musiqini. Musiqini bilən adamın yanında... Çalıb oxumaq çətin olur. İkinci bir iş buradadır ki, qardaş oğlu, sən alətdən qorxmursan. O instrumentalist ki, alətdən qorxdursa, o ifa eləyə bilməz. Bilirsən, indi hal-hazırda məşhur qarmonçalan var, baxır barmağına, qardaş barmağına nəyə baxırsa, gözəl musikansansa, elə gözü yumub çala bilərsən. Bəs körəhət nətər qarmon çalırdı? Bəli, adamın ruhu var. O da əlinə bax. Bəli, bəli. Ən önəbi olan adamın ruhu var. İndi bax, çox azdır. İndi sənə bir dənə mənim məsləhətim var, bir el oğlu kimi, bir qardaş oğlu kimi, əgər belə bir tədbirə gəlirsənsə, ya ağ köynək, babuşka qalsıqla gəlməlisən, ya da ki, aşıq paltarında gəlməlisən və üzündə qırxılı olmalı. Bilsən nəyə görə? Bu sənəti işlədən sənətkarlarımız olublar. Onlar bizə onu elə qəbul edir. Bəli, xrom çəhmə, qəlifəyə şalvar, buxara papaq. Yəni, bunların hamısı sənin əlində bir dəstgah təşkil eləməlidir. Bəli, bax, Cavanşir mənim çox doğru buyurdu ki, alətdən qorxmur, amma elə ki, sazın sən o klasik havasına başladın, onda başladın sən qorxmağa. Birinci sən qorxmurdun. Elə ki, Zahir sənədə, haradasa səndə o ürkəkliyi mən hiss etdim. Ona görə deyirəm ki, qorxma yina. Sən sırf aşıq, klasik aşıq havalarına müraciət etkinə. Çox gözəl alınlar səndə. Bilirsiniz niyə? Çünki orada klasik aşıq havaları ki var, onların artıq bəllidir. Başlanıcı, ortası, sonluğu. Amma elə havalar var ki, məsələn, sonradan yaranma musiqilərdir, hansı ki, onlarda insanların özünün improvizələridir. Aşıqların özünün improvizəsidir. Orada nə istəsə ifa eləyə bilər. Sırf o kantaya toxunmamaq və onu ifadə, o gözəl düşür. Ona görə... Təbii, xallarınızı görək. Amma ürəyin var da. Bax, buna əhsən düşür. Barmağı, ruhu var. Bəli. Aşıqda ən önəmli olan şey nədir? Beyindir, əldir, ürəkdir. Üçü birləşdirsə və salam. Sağ ol. İnstrumentalçıda ən əsas bunlardır. Və xallarımızı görək. Kəmalə xanım 10 verdi, Cavanşir mənim 10, Ceyran xanım 10, Elza xanım 10, İzzət bəy 10 verdi. Gəl bura qardaş, bizimlə sən deyəkmi? Bizimlə sən.
Və növbəti istedadımızı istəyirəm dəvət eləyəm.